Yalan ayaq tutar, amma yeriməz. Yalanla və həqiqətlə bağlı çox istəyirəm ki, üzünüzü kameraya tutub, bugünə kimi kimə nə yalan danışmışsınızsa, onu çox qısa bir şəkildə həqiqətini dilə gətirəsiniz. Ceyhun, başla. Sağ ol. Vallahi. Denən, ay filan kəs. Dünən səni allatdım, məsələn. Sözün açığı xatırlamıram. Bəlkə də olub, demirəm. Yəni ki, xırda yalanlar olub. İndi onu... Olsun da xırda yalan olsun. Olub ki, misal üçün... Bizim rejissor haqqı. Rejissor Orxana, misal üçün, kliplə bağlı hansısa bir vaxta təyin edib ki, çəkməyə görə... Yalandan bir xəstəyəm. Mən gec getmişəm, misal üçün, 2 saat, 3 saat demişəm, filan yerdəyəm, evdəyəm və yaxud da başqa yerdəyəm, belə yalan olub. Yəni, ona görə çox dərindən... Bəlkə də indi deyəsiniz ki, səmimi qəbul eləmədim, amma valla... Qəbul eləmədim sizin yalanınızı. Lətfə xanım. Lətfə xanım. Etiraf. Etiraf. Mən buradan bütün dostlarıma, yəni məni tanıyan və yaxından tanıyan dostlarıma etiraf eləmək istəyirəm ki, mən sizin hamınıza yalan danışmışam ki, mənim WhatsApp-ım yoxdur, amma WhatsApp-ım var. Sadəcə sizlə uzun-uzun yazışmağa halım yoxdur, üzrünü sayım. Və salam, gördünüz mü Hasan Dünəyəsə etiraf eləmək? Ən gözəl. Amma WhatsApp növrəmi mən heç kimi verməyəcəm. Çünki mən rahat yatıb, rahat durmaq istəyirəm. Buradan da həqiqəti sizə söylədim. Qruplar var, hə, 10 dənə qrup. O qrup, bu qrup, cink, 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 cink. Ən gözəl qrup bizdədir. WhatsAppda xəbər ətər qruplarımız var. Ay, nə gözəl. Xəbərim var mənim, xəbərim var. Dayanmaq bilmir, maşallah. Bütün günü ancaq yazışırıq, ancaq yazışırıq. Maraqlı məlumatlar tapırıq. Amma işlə bağlı yazışırıq. Deyirəm, qrupumuz var, deyirsən, bilirəm. Var da orada necə? Yox, onların... Kimdən qarşıdım? Məsələn, Hasiyə xanımdan qarşıdım. Biz hə, qrupda yazdıq, siz nəsə bu verişə gələndə. O başqa, hə. Mən iş barəsində deyirəm. Aman Allah, Nicat, məncə sözü çox dolandırma, sözü çox uzatma, bəhanə də axtarma. Buyur, söz söhbət. Yalan, bu yaxınlarda yalandır. Bizim Rüfədə Axındov. Salamlayıram. Rüfət, sabahın xeyr olsun. Düz bir saat gözlətdirmişəm onu, valla. Necə? Telefonda Waze var da, yəni proqram. O da adamı arada alladır axı. Həmin o ünvanı yazdım, ora göstərdi 15 dəqiqəyə. Belə deyim də, mən bir və 15 dəqiqə satıram. Rüfət dedi ki, mən maşını saxlamışam, bayırda gözləyirəm, soyuqdur. Tez gədim, 15 dəqiqə orada yamatam. Artıq yaxınlaşanda tıxac əmələ gəldi propqa. Həmin o Waze 15 dəqiqə göstərdi, 35 dəqiqə. Belə-belə-belə vaxt düz bir saat. Rüfət orada məqiq, ona yalandan danışırdım ki, çatdım. Sən günahın deyil axı. Yox, ona yalandan danışırdım ki, 2 dəqiqə çatıram, dönürəm, görürəm, filan yerə deyəm, deyirəm, oranı görürəm, belə-belə Allah. Bu 2 dəqiqə çatıram, girdim, gəlirəm deyən o qədər dostlar var ki, ətrafımızda. Var, bu dəqiqə hamı bir minalla deyəm. Demək olar ki, o 2 dəqiqə, 3 dəqiqə çatıram deyən hamısı yalandır. O 2 dəqiqə çatıram deyən insanı artıq təqribi götürürsən ki, bu 2 dəqiqə deyirsə, 1 saat oradan, 10 dəqiqə buradan. Yəni o dərəcədə yalanlara öyrəşmişim. Bu da itirafdır. İlkim İskərlim, bugün bizim xanımlarımızı alladan, onlara yalan danışan, xəstələri alladıq bu, bir həkim kimi. Acan, mən izi təqdim elədiniz. Bəli, su və köklə alladım. Hə, elə. Zümrüt, valla belə ciddi yalanım olmayıb, amma yalanı bugün danışacağım. Ofisə gedəndə. Əmrullah sağ olsun, sarımsağı yedizdirdi mənə. Kim soruşsa ki, bu sarımsağı kimdən gəlir, mənə nəyim alasın, boynuma dalan da oyunu. Amma yaxşı, artıq yaxşı metodu var. Sarımsağı yiyirsən, nə bilim, nə inirsən, elə maska taxırsan da ağızı var.